Mən indi baxıram sənə uzaqdan, əlimin çatmayan yeri Qarabağ. Mən gələ bilmədim, yollar bağlıdır, sən gəl mənə sarı, yeri Qarabağ. Bugün Qarabağın ətəyində, haramın düzündə oturub, qoyub gəldiyi dağlara həsrətlə baxan bütün Qarabağlılar kimi hər bir Tuğlunun da ürəyi bu sözlərlə döyünür. Söhbət Xocavənd rayonunun Tuğ kəndindən gedir. Bu kənd işğalda, əsarətdə qalan kəndlərimizdən biridir. Tuğ sözünün bir neçə mənası var. Birində zirvə, dik, o birində bayraq. Hər ikisi Tuğa yaraşır. Qarabağın ən qədim tarixə və mədəniyyətə sahib olan kəndlərindən biri olan Tuğun adı Azərbaycan tarixinə dair 5-8-ci əsrlərin mənbələrində xatırlanır. Tarixi bilinməyən Kitiş qalası və digər abidələri ilə Tuğ, Azıq mağarasına aid milli mənəvi dayaqlarımızı tamamlayan, təsdiqləyən kəndimizdir. %125 il əvvəl tarix yazmağı, yaratmağı xoşlayan bu kəndin, eləcə də bütün Azərbaycanın həyatında qeyri-adi bir hadisə baş verdi. Rus-Avropa tipli yeni bir məktəbin əsası qoyuldu. Ölkə başçısının sərəncamı ilə xüsusi qeyd edilən bu tarixin yolu belədir. O vaxt Qarabağda maarifpərvər əməlləri ilə böyük hörmət qazanmış Sadıq bəy və Mehdi bəy Məlikəslanovların yaxından köməyi Çar hökumətinin icazəsi ilə